Salam əziz izleyicilər. Mən bu günləri sizə trigonometrik funksiyalar üçün toplama teoremini izah edəcəyəm. 1-ci misalda tangens 60, tangens 45, tangens 40 və tangens 30 ifadələrinin hasillərinin qiymətini istəyir. E, tangens 30-a, tangens 90 - 60 desəm, onda onun kotangens 60 onun digər adı olar. Eləcə də tangens 40 40 90-50 desəm kotangens 50 onun ikinci addolardır. Adi məsələdir ki, tangens il alfa ilə kotangens alfa-nın hasili 1-ə bərabərdir. Deməli, tangens 50 ilə kotangens 50, tangens 60 ilə kotangens 60-ın hasili 1-dir. Onda tangens 45-in də 1 olduğundan cavab B bəndə olur. İkinci misalda deyilir ki, hesablayın. Mən düsturları izah edəndə demişdim ki, 2 tangens alfa Bir taŋges kvadratı alfa, taŋgesi 2 alfa and üsürüdü. Onda taŋges 2 alfamız 15 dərəcədir. Taŋges 30 dərəcədə alır kök altında 3 üç bölünsün 3-ü. Yəni kök üç bölə 3 də zavaryantlarda yoxdur, amma onun analoqu, yəni digər versiyası var, o da 1 bölünsün kök üçdür. Beybəndim. 3-cü misalda deyilir ki, cos kvadratı pi bölə 8 ilə sinüs kvadratı pi bölə 8-in fərqini tapın. E pi bölə 8 hər ikisinin olduğuna görə alfa ilə deyim. Cosinus kvadratı alfadan sinüs kvadratı alfanı çıxanda bizə cosinus 2 alfanı verirdi. Onda cosinus 2 alfa da pi bölə 8-dir. Və cosinus pi bölünsün 4-də alır kök altındı 2 bölünsün 2-ni, yəni a və dini. 4-cü misalda deyilir ki, hesablayın. Ən üstü 8-i surətə də vururam, məxrəcə də vururam. Onda olar 2 tangens pi bölünsün 8, aşağıda da olar 1 minus tangens kvadratı pi bölünsün 8. Bu tangens ikalfağın düsturudur. Alfağın yerində pi bölünsün 8 yerləşir və cavab edir tangens pi bölünsün 4, o da 45 dərəcədə 1 alır. 5-ci misalda deyilir ki, Tangens alfa və tangens beta 1/5 və 2/3 olarsa, tangens alfa + beta-nı hesablayın. Düstur şəklində tangens alfa + beta-nı açaram. Onda surətdə toplamaqları, məxrəcdə isə 1 - hasillər olacaqdır. Verilənləri yerinə yazsam, 1/5 ilə 2/3-ün cəmi və 1/5 ilə 2/3-ün e, hasilini birdən çıxaram və cavab edər sürətdə 15də 13 məxrəcində isə 1dən 5 15də 2-ni çıxanda yenə 15də 13 qalar və misalın cavabı edər 1. 6-cı misalda deyilir ki, hesablayın. Baxsınız görərək ki, bu sinus alfa üstə qələ beta-nın hasilıdır. Alfa-nın yerində 115, beta-nın yerində isə 55 durur. Alfa 115-dən də 55 çıxanda, üzr istəyirəm, 115-dən də 55 çıxanda edir sinus 60 və bu da kök altında 3 bölünsün 2 oldu A bəndi. 7-ci misalda deyilir ki, hesablayın. Həmin kimi qayda ilə sinus alfa - beta-dır. Yəni 42-dən 12 çıxaram, edər sinus 30, sinus 30-a -da, da alır 1/2-ni. 8-ci misalda 2 sinus alfa cosinus alfa düsturudur. Yəni sinusi 2 alfa-nın düsturudur. Onda olar sinus 2 vurulsun 22 dərəcə 30 dəqiqə və bu da dərsinüs 45 dərəcə, sinüs 45 dərəcədə də kök 2 bölünsün 2-ni aldım. 11-ci misalda deyilir ki, hesablayın. Sinüs kvadratı, baxın, eyni rəqəm veriləndə alfa qoyaq yerinə və düsturu elə çıxardıq. Bu sinus kvadratı, kosinus kvadratı, alfa - sinus kvadratı, alfa nı düstur. Deməli, burada sinus kosinus 2 alfa-dan gedir söhbət. Alfa 75 olduğuna görə olur kosinus 2 vurax 75. Yəni kosinus 150 dərəcə. Kosinus 150 dərəcə ikinci rübəyə düşdüyünə görə mənfidir və kosinus 30 dərəcəyə bərabərdir. Kosinus 30 dərəcədə də kök altını 3/2-ni alır, cavab edir B bəndi. 12-ci misalda cosinus alfa sinus beta sinus alfa cosinus beta-nın fərqinin ə, ə, düsturudur. Yəni bir sözlə sinus alfa - beta-nın düsturudur. Alfa-nın yerində 51, beta-nın yerində 21 durur. Onda sinus 51 ilə 21-in fərqi edər sinus 30 dərəcə. Sinus 30 dərəcədə də alır 1/2. 13-cü misalda həmincə qayda ilə sinus alfa + beta hasilidir. 10.18 ilə 12-nin cəmi edər sinus 30. Sinus 30-da da alır. 30 dərəcədə də alır. 2-dən 1-i A bəndim. 14-cü misalda tangensin 3 olduğunu verib və tangens alfa - 45-in tapaq. Düstur şəklində açsaq tangens alfa - 45-in açıçı tangens alfa - tangens 45 və 1 + tangens alfa tangens 45 dərəcədir. Və buradan alfa yerinə 3, 45-in yerinə 1 yazsam, onda onlar 3 - 1 və 3 + 1 cavab edər. 2d 1 və d bəndidir. 16-cı misalda sinüs alfa ilə kosinus alfa-nın fərqinin 1/2 olduğundan, onların hasilini istəyir. Bu tip misallarda iç növbədə kvadratə yüksəldirik. Onda olur sinüs kvadratı alfa ilə kosinus kvadratı alfa-nın cəmindən onları və 4-də 1-ə bərabər edirəm. Sinüs alfa ilə kosinus alfa-nı istədiyinə görə sinüs kvadratı alfa ilə kosinus kvadratı alfa-nın cəmi 1 olduğu üçün 1-dən çıxaram 1/4-ü, bölərəm 2-yə və cavab edir 8/3. 17 də bu tip misaldır. 17-də də, də həminçi qayda ilə hasil istəyirəm. Yenə kvadratı yüksəldirəm. Kvadratları cəmindən toplayıram. E, e, 2 sinüs alfa kosinus alfa-nın e, 0.64-ə bərabərindən və oradan da sinüs kvadratı alfa ilə kosinus kvadratı alfa-nın cəminin e, 1-ə bərabər olmağından e, 1-dən 0.64-dən 1-i çıxanda edərəm. 0.18, 136, e, 136-nı yarıya böləndə edər 0.18. 18-ci misalda isə deyilir ki, ifadənin qiymətini hesablayın. Surətdə olan düstur cos(α+β)-nın düsturudur. Yəni cos(52°) ilə 21-ci əminin düsturudur. Məxrəcdə olduğu kimi saxlayıram. Surətinlə məxrəcin hər ikisi eyni ədədə bərabərdir. Deməli, oldu cavab B. Burada isə toplama olmalı idi. Mhm. 24-cü misalda kosinus alfanın 1/4 olduğunu verib və onların ə, düstur olaraq açılışının ifadəsinin qiymətini istəyir. Baxsaz görərsiz ki, bu kosinus 5 alfa - 3-ün 3, 3 alfanın açılışıdır. Və 5 alfadan 3 alfanı çıxanda cosinus 2 alfa edir. Cosinus 2 alfanın cosinus alfa ilə azılışı 2 cosinus kvadratı alfa - 1-dir. Cosinus alfanın yerinə 1/4 yazsam, 2-ni 1/4-ün kvadratı, yəni 16-da 1-ə vurub 1 çıxsam, cavab edir -8/7 D bəndidir. 27-ci misalda deyilir ki, alfa pi bölünsün 3-dür və cosinus pi bölə 2 + alfa ilə sinus mənfi alfa-nın ifadəsinin cəminin, cəminin ifadəsinin qiymətini tapın. Cosinus pi bölünsün 2-də, yəni 90 dərəcədə adını dəyişir olur sinus. Və ad dəyişəndə baxırıq pi bölə 2 + alfa ikinci rübə düşdüyünə görə mənfini atırıq qabağa, mənfi sinus alfa olur. Sinus mənfi alfa-da da mənfini atılırdı qabağa, olurdu sinus alfa mənfi sinüs 2 alfa e, hər ikisi mənfi olduğuna görə olur İki, 2 -2 sinüs alfa sinüs alfa-nı yerinə pi bölünsün 3 yazsam -2-nin pi bölünsün 3-ün e, sinüs 1 bölünsün 3-ə hasili yəni pi bölə 3 də 60 dərəcədədir sinüs 60 dərəcədə də kök3 bölünsün 2 aldığı üçün -2-nin kök3 üç bölə 2-yə hasili edər -2 kök3 bölək 3 28-ci misal da bu tip misaldandır. Orda addəyişmə olmur. Cosinus pi - alfa 2-ci rübə düşdüyünə görə mənfi kosinus alfa olur, çıxılsın. Cosinusun e, içərisindəki mənfi həmişə udulduğuna görə olur kosinus alfa. Burda da həm iki qayda ilə -2 kosinus alfa. Kosinus alfa-nın yerinə pi/4 yazdım və kosinus 1/4 də alır kök2 bölünsün. İkini cavab da edir -kök2 edir. 29-cu misalda isə deyir, düsturlardan hansı doğru deyil. Doğru deyil e, o deməkdir ki, e, baxsaq e, görərik ki, burada tangens kvadratı alfa 1 - kosinus alfa 1 + kosinus alfa da hər birini ayrı-ayrı atsaq uyğun gəlir. Yaxud da uyğunluqla bel elik, bəlkə də düsturların heç birini bilmirik. E, lakin e, səf düzün e, Ə, elə misanın özünə baxmaqla seçmək olar. Baxın C bəndindən D bəndi. Eyni bir şeydir. Tangens alfa bölü 2. Laçkin birində sinus bölünsün 1 minus kosinus alfa da birində 1 bir minus kosinus alfa bölünsün sinus alfa da. Deməli bunlardan 100% biri səhvdir. D bəndində sinus alfa-nı yerinə yazsaq 2 sinus alfa bölü 2 kosinus alfa bölü 2 1 minus kosinus alfa da yerinə yazsaq 2 kosinus kvadratı alfa 2 kosinus kvadrat alfa yazaq. Görərik ki, ixtisar getsəm, gəlin yazaq. Baxın uşaqlar, yazdım sürətdə 2 sinus alfa bölü 2 cosinus alfa bölü 2 məxrəcdə də 2 sinus kvadrat alfa bölü 2. Sinus kvadratın biri ilə sinus alfa gedər, içlər gedər, yuxarıda qalar cosinus bölə sinus alfa bölü 2 sinus böl cosinus olmalı idi. cosinus böl sinus kotangensindir. Deməli D bəndi səhv variant oldu. 33-cü misalda deyilir ki, bunların cəmi kök altında 2 olarsa hasilini tapaq. Baxın uşaqlar, Yenə kvadratə yüksəldəcəm sinüs kvadrat alfa + kosinus kvadrat alfa ilə 2 sinüs alfa kosinus alfanın cəmi 2-yə bərabərdir. Və buradan da sinüs alfa kosinus alfa-nı tapsam, kvadratları cəmi 1 olduğuna görə 2-dən 1-i çıxaram və bölərəm 2-yə edər 0.5. Və bu da oldu D bəndi. 34-cü misalda hesablayın deyir, ifadənin qiymətini hesablayın. Sinus pi bölünsün 6 30 dərəcədir. 30 dərəcədə sinus alır 0.5-i. Cosus 2 pi-də alır pi-ni, onda 2 vurulsun 1 olur. Kotangez pi bölünsün 6-da alır ıı, kök altında 3-ü, kvadrat olduğuna görə 1/3 vuraq 3 olur bu hissədə. Sinus 3 pi bölünsün 2-ni alır -1-də, o deyilir -4 və tangens pi bölünsün 4-ü alır 1-də. Ümumi olur 0.5 - 5, yəni mənfi Bir tam 1.5, cavab C bəndidir. 35-ci misalda deyilir ki, ifadənin qiymətini tapın. Bu ifadə sinus kvadratı 73, kosinus kvadratı 13-dür. 17-dir. Kosinus kvadratı 17 ilə sinus kvadratı 17-nin cəmi 1-ə bərabər olduğuna görə və sinus kvadratı 45 dərəcədə də 1/2 -də olduğu üçün 1/2 ilə də birin cəmini edir, 1.5. 38-ci misalda tangens 35 dərəcə alfa olarsa, a olarsa, kotangens 125-i tapın deyir. Kotangens 125-in yerinə yazsam, kotangens 90 + 35. İkinci rübəyə düşdüyünə görə olur mənfi tangens 35. Çünki kotangens 90-da adını dəyişdir olur tangens 35. Tangens 35 a olduğuna görə cavab da edir mənfi a. 39-cu misalda həmincə qaydaya əylən 245 dərəcənin yerinə yazsam 270 - 25 cos 270 də adını dəyişir olur sinus 25 və mənfi rübü olduğu üçün üçüncü rübü olduğuna görə üçüncü rübdə kosinus mənfi olar mənfi sinus 25 oldu 25 sinus 25 də aldığına görə cavab olar mənfi a 40-cı misalda həmin ki qaydayla cos 136-nın yerinə yazsam 90 + 46 onda olacaq. Kosinus add dəyişəcək olacaq. Sinus 46 üsgəlin sin alfa və bu rüb 3-cü rüb olduğu üçün yox, 2-ci rüb olduğu üçün kosinus olacaq mənfi sinus. Al qabağını yazmışam. Və məxrəcdə də ikinci saxlayıram. İxtisar apardıqda cavab edər mənfi 1 C bəndi. 44-cü misalda ifadənin qiymətini sadələşdirin deyir. 1 minus 1/cosinus kvadratı alfa minus 1-in yerinə yazsam, yəni ümumiləşdirsəm, surət olar 1 minus cosinus kvadratı alfa məxrəcləri bərabərləşdirsəm və məxrəcdə də cosinus kvadratı alfa-nı saxlasam və kotangez kvadratı alfa-nı da yerinə yazsam, cosinus kvadratı alfa bölə sinus kvadratı alfa İxtisar edərəm aparsam, kosinus kvadratları alfa ilə ixtisar gedəcək. 1 minus kosinus kvadratı alfa ilə sinus kvadratı alfa dolarına görə onlar da ixtisar gedəcək. Cavab edəcək 1. 45-ci misalda ifadəni sadələşdirin deyir kvadratı atsam olacaq sinüs kvadratı alfa ilə kosinus kvadratı alfa-nın cəmi və onların hasilinin kimiisli. Məxrəcdəki də sinüs 2 alfa da 2 sinüs alfa kosinus alfadır. Surətdə sinüs kvadratı alfa ilə kosinus kvadratı alfa-nın cəmi, baxın, bunlar 1 olduğu üçün 1-ə görə 2 sinüs alfa və 1-ə görə 2 sinüs alfa hər ikisi eyn olduğuna görə cavab edər B bəndidir. 48-ci misalda ifadənin qiymətini tapın deyir. Ortak məxrəcə gətirsəm Sürətdə olarsınız sinus kvadrat 34 - 1 minus kosinus kvadrat 34 məxrəcidə isə onların hasilidir. Sinus kvadrat 34 ilə kosinus kvadrat 34-ün cəmi 1 idi. 1-dən də 1-i çıxanda 0 edər. Sürə 0 olduğu üçün cavab da edər 0. 49-cu misalda kosinus -330 dərəcənin mənfisin odur. Sinus isə qabağa verir. Olur? Sinus -150 olur. Sinus 150 Sinus 150 sinus 30-dur. Kosinus da 330 ilə kosinus 30-dur. Və hər birinin qiymətini yerinə yazsam və yaxud da yerlərinə tangens kotangens 30 yazsam, mənfi kotangens 30 da mənfi kökdə 3 edər b bəndidir. 50-ci misalda alfa hansı bucağın rübüdür? Hansı alfa bucağı hansı rübdür? E, onda Hər tərəfini köç altında 2-yə vurub bölsəm, edə sinus alfa + pi/4-ün düz surun açısı bərabərdir 1-ə. Aydın məsələdir ki, burada da alfa demək 1 olması üçün pi/2 olmalıdır. Sinus sinus pi/2 olması üçün alfa pi/2 - pi/4 də o da 1-ci rübdən 1-ci rübün ortalarına düşür. Yəni 1-ci pi/2-dən kiçik, 0-dan böyük 1-ci rübə düşür. 51-ci misalda deyilir ki, ifadənin qiymətini tapın. Kotangens 88-in yerinə tangens 88-i, kotangens 2, tangens 89-un yerinə kotangens 1 yazsam, onların hasilləri hamısı bir-bərabər olduğu üçün cavab 1 edər. Biz demişdik ki, tangens ilə kotangensin hasili 1-dir. Eyni arqumentdən gedir söhbət. 52-ci misalda bu tipdir. Kotangens 89-un yerinə tangens bir yazsam və eyni qayda ilə o nöqtələrin çərçivəsində olan rəqəmlər də hamısı bir-biri ilə bu qayda ilə gedəcəyi vurulacaq bir-birinə və cavab edəcəy. Yenə də D bəndi 1